بسم الله الرحمن الرحيم بسم الله الرحمن الرحيم وبه نستعين رب يسر ولا تؤسر سهل علينا يا رب العالمين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي اللهم وفقني فيه لموافقة الأبرار. وجنبني فيه مرافقة الأشرار. وآفني فيه برحمتك إلى طار القرار بإلهيتك يا إله العالمين. اللهم صل على محمد وسلم وبارك فيك. Allahımıza bir daha sonsuz həmdlər, sənə'lər olsun ki bu mubarak ay, bu rəhmət, bərəkət, məğfirətlə dolu olan bir ayın növbəti günündə, yəni 16-cı günündə boynumuza minnət qoyaraq, ömürdə məhlet verərək bir daha sizinlə qarşılaşmağa, həmsöhbət olmağa, ilahi çalamlara və xüsusi ilə məsumlarımızdan bu günümüzə gəlib çıxan, əlimizdə olan günün duasının izahını bölüşməyi, paylaşmağı bizə nəsib etdi. Doğrudan da biz bu anımız üçün, günümüz üçün Rəbbimizə nə qədər, nə qədər həmdələr, sənalar, şükürlər etsək azdır. Çünki bu gün bizim son günümüz ola bilər, son fürsətimiz son şansımız olar. Ona görə bu günümüzü Quran oxumaqla, Allahə ibadət, həm səna, dua etməklə və etdiyimiz xəta, nöqsanları yadımıza salaraq, unutduqlarımızı belə onun qarşılığında Allahdan istighfar edərək günümüzü dəyərli, qiymətli, mənalı keçərək. Bəli, əziz tamaşaçılar, bildiyimiz kimi, artıq bu gün biz Bu barədə Ramazan ayının artıq 16-cı gününə gəlib çatdıq. İlk öncə günün duasının qısaca müxtəsər tərcüməsinə və sonra izahı bəyanı haqqında danışaram. Günün duasında Allahumma wa fiqni fihi li muvafaqatil abrār. Ey mənim Allahım, bu gün məni yaxşı insanlarla Yoldaşlıq, dostluq etməyi müvəffəq et. İkinci hissəsində ola cənnibni fihi murafaqatal əşrar. Ey Mənəllahım, bu gün məni pis, şər, nifaq, fitnə, fəsad salan insanlarla dostluq, yoldaşlıq etməkdən uzaq etdiyə. Allahdan dua tələyirik və üçüncü hissəsində o a ve ni fihi bi rahmetike ila taril qarar bi ilahiyyetike ya ilah al alemin. Belə bir gündə Allahdan istəyirik ki, Allahım, sənə and verirəm öz Allahlığına, öz rəhmətinə mənə əbədi məkanın olan bəhistində məskunlaşdır, yerləşdir deyə. Amin ya Rabbel Allahım. Baxsaq, əziz tamaşaçılarımız, keçən günün duaları kimi, bu günün duasının içərisində də biz Allahımızdan 3 dua istədik. İlk öncə yaxşı insanlarla dostluq, pis insanlarla dostluq etməmək, qarşılaşmamaq, həmsöhbət olmamaq və 3-cü hissəsindəsə Allahdan biz behişdə olan cənnətdə cənnəti olan yerdə bizi məsğunlaşdırması, o məkanda bizi yerləşdirməsidir. Hər bir duanın haqqında insan düşünsə, insan üçün nə qədər faydalı, nə qədər mühüm olduğunu hər kəs düşünə biləcəyi qədər, öz tutumu, öz zərfiyyəti qədər onu anlayar və tərk edər. Biz ilk cümləsi üzərində Allahumma waffiqni fihi li muwafaqatil abrars. Ey mənim Allahım, bu gün məni yaxşı insanlarla dostluq etməyə, onlarla qarşılaşmağa müvəffəq etdiyə Allahdan istəyirik. Baxın, əziz tamaşaçılarımız, biz öncə çəkilişlərdə, verilişlərdə qeyd etdiyimiz kimi, yaxşı dost insan üçün Tanrı tərəfindən bir xəzinədir. Və insanın xəzinəsi olarsa, o çətin anlarında istifadə edib çətinliyini aradan qaldırar. Və həyatda insanın yaxşı dostunun olması, yaxşı dost həmçinin insan üçün elə yaxşı qardaş, yaxşı arxa, yaxşı dayaq anlamındadır. Və Qur'an-ı Kərimdə Zuxru surəsinin 67-ci ayəsində Allah Taala buyurur: "Əl-əxillə ueyəmə izim ba'dohum li ba'dhin aduvun illəl-muttaqin." Qiyamət günü bütün dostlar təqvallar müstəsna olaraq bir-birinə düşmən kəsiləcək. Yalnız və yalnız ayədən məlum olan Allah üçün edilən dostluq, Allah üçün edilən qardaşlıq qalıcı və əbədidir. Və biz dostluğumuzu, qardaşlığımızı Allah üçün etmiş olarıqsa, Allah həmişə olduğu üçün dostluq da həmişəlik olar. Amma dünyaya görə dostluq edənlərin elə dünyaya görə də biz sonradan düşmən olduğunu və bir-birinə düşmən kəsildiyinin biz bu dünyamızda çox şahid olmuşuq. Və Allah tam bu gün biz istəyirik ki, Allahumma waffiqni fihi li muvafaqatil abrarr. Ey Mənullahım, bu gün mənə yaxşı insanlarla dostluq etməyi, o dost ki insana Allahı xatırladır, o dost ki insanın əlindən yapışıb Allaha, insanı yönəldə belə bir dost tanrı tərəfindən bir xəzinədir, bir nemətdir və çalışaqın ki biz Allaha görə Allaha xatir dostluq, qardaşlıq edək. O zaman inanın, o dostluğun da, o qardaşlığın da necə bir faydalı olduğunu, necə bir insana hüzur bəxş elədiyinin hər birimiz fərqinə vararıq. Allah dostlarında hüzur var, təmçin var və səni Allaha aparır deyə, Allahı yad etdirir deyə onun üçün huzur qaçılmaz və tanılmazdır. Allah təala Qurani-Kərimdə buyurur: "Ələ bi zikrillah tetma'innul qulub." Allahı yad etməklə, Allahı xatırlamaqla qəlblər aram olmazmı? Təbii ki, insanın qalbi Allahı yad etməklə sakitləşirsə, huzur tapırsa, O dost, o qardaş, yaxşı yoldaş insanı Allaha həmsəfər və ünvanlıya. Və ikinci hissəsində buyurur: "Vacennibni fihi murafaqatal əşrar". Ey mənim Allahım, məni pis insanlarla dostluq etməkdən çəkindir, qoru, mühafizə et. Baxın, O yaxşı dost insanı Allah'a aparırsa, pis dost, pis çevrə, pis ətraf insanı Allahdan da Allahın ən əziz bəndələri olan məsum imamlardan da insanı uzaqlaşdırar. İnsanın formalaşmasında 4 mühüm amil qeyd etmişlər. İlk öncə genetik amil. Cindən gələn irsi olan təsirdir. Təlim, tərbiyə, onun düşdüyü mühit mühit insanı dəyişə bilər mümkündür yanlışı sənə düz düzüsə sənə yanlış kimi təqdim edə bilər göstərə bilər baxsaq məsum Əleyhissəllamların dövründə nə qədər hadisələr olub tarixdəki düşdüyü çevriyə görə məsumlara kin, küdürətləri olub amma sonra məsumların özünü onun ətrafında olanlarla dostluq, tanışlıq, qardaşlıq əlaqə münasibəti yaranandan sonra artıq məsumlara, İmam Əli əleyhissalamlara, məsum imamlarımıza xüsusi onların rəğbətləri, onların simpatiyaları, onların qəlbində məvəddət, məhəbbətləri yaranıb. Bu saysız misallar qeyd etmək olar. Mən bir nümunə Mühitün insanda təsiri ilə bağlı bir şamlı kişinin İmam Həsən əleyhissalama olan çini və nifrəti haqqında danışmaq istərdim. Tarixdə yazılır, mərhum Şeyx Əbbasəqumi muntəhel amal əsərində 14 mənsub haqqındakı tarixi bir kitab yazıb, həmin o əsərin İmam Həsən əleyhissalama İmam Həsən əleyhissəlamə aid olan hissəsində bu danışacağım hadisəni qeyd edib, deyir bir şamlı kişi illərlə ki İmama qəlbində kini, küdürəti olub, çünki Muaviya əleyhillərənəvəl əzab öz çevrəsində olanları muzdur pul verərək pul nəticəsində məsumlara xoşa gəlməz ifadələr işlədərdi. Onların haqqında insanlar insanlar arasında, cəmiat arasında mənfi-mənfi ifadələr, şaiələr geniş bir halda yaydırardı ki, insanların onlara lətbəti olmasın, onları sevgi, qəlbilərində məhəbbət belə yaranmasın. Bir gün bir şamlı bir kişi Mədinə bazarına bildiyimiz kimi coğrafi baxımdan Mədinə strateji bir yer olduğu üçün bazarlığa İraqdan, Yəməndən, ətraf ölkələrdən, İordaniyadan Mədinəyə gələrmişlər. Bu Şam, indiki Suriya. Bir Şamlı bir kişi illərlə imamın qəlbində kinin küdürəti olan və Mədinəyə gəldikdə Çanardan görür bir nəfərin ətrafını o pərvana şamın başına, o kəpənək şamın başına dolanan təki insanlar bunun ətrafına dolanır, ətrafına cəm olur. Və onun kimliyini soruşduqda deyirlər bu İmam Əli'nin oğlu, dövrün imamı İmam Həsən Əleyhissalamdır. İllərin kimi qəzəbi bunun qəlbində olduğundan bu öz hisslərini, öz qəzəbini cülovlaya bilmir, özünə hakim ola bilmir və çevrədəki insanları görməməzlikdən gələrək imamın üzərinə gəlir və imam əleyhissalama xoşa gəlməz ifadələr söyləyir. Baxın əzizlər, ad halda insan bir iş görməsi üçün öncə fikirləşir sonra həyata keçirir və üçüncü mərhələ nəticə anı gəlir. Amma qəzəbanında bu dəyişir. Bu ardıcıllıqlar pozulur. İlk öncə hərəkət edir, sonra nəticəsini görür, sonda fikirləşir və peşman olur ki, yəni əsl həqiqətdə 1 3-ə düşür. Adi halda ki, bu fikirləşir, hərəkət edir. Sonra nəticəni görür, qəzəb anında hərəkət edir. Nəticəni görür və sonda fikirləşir və peşman olur ki, gərək mən bunu deməydim, etməydim. Bu hisslərinə hakim olmur, qəzəbinə hakim olmur, "İmama xoşa gəlməz" ifadələri söyləyir. Çevrəsində olanlar buna təbqi göstərmək istədikdə Ona lazımı cavabı vermək istədikdə İmam Əleyhissalam İmam Əleyhissalam onları təmkinli olmağa, səbirli olmağa dəvət eləyir, çağırır. Bunlar sakit olduqda, səbirli olduqda nəticədə İmam Əleyhissalam bu qəzəbi sakitləşəndən sonra deyir ki, mən elə başa düşürəm, elə bilirəm ki, sən qəribsən. Çünki Mədinəli olsaydım bu sözləri mənə deməzdin. Bazara gəlməsənsə, bazarda mənim yaxın dostlarım var, qardaşlarım var. Mənimlə keçsən sənə ucuz verərlər. Birlişdə gedək. Əgər alacaqlarını bu gün bitirməsən, gecəni qalmaq istəsən, mənim evimdə mənim əsiz qonağım olarsan. İmamın buna bucür davranışı bunu dəyişir və özündən ixtiyarsız imamın ayağına düşərək əbiy və ummi fidak. Ata anam sənə qurban olsun. Ağa, səni bizə belə tanıtmayıblar. Baxın, bir yaxşı Allah istəyən bir bəndə ilə qarşılaşmaq insanı Allah'a dəvətdir. Yazırlar bu hadisədən sonra o şanlı kişi nə vaxtı Mədiniyə gələrdi, ilk öncə İmam Əli (s.a.)-nı ziyarət edərdi qalmalı olsaydı İmamın evində qonaq qalardı. Odur ki, əziz tamaşaçılarımız, günün duasında biz Allahdan istəyirik: "Allahım, bu gün məni yaxşı insanlarla dostluq etməyə müvəffəq et və pis insanlarla oturmaq, durmaq, həmsöhbət olmaq, qarşılaşmaqdan məni uzaq el və 3-cü hissəsində bizi öz behiştində, cənnətində məskunlaşdır" deyə Allahdan istəyirik. Amin, Yarab bəl alım.